Mən Ağayev Fariz Hidayətoğluyum, 1990 təvəllüdəm. İyun 29-u anadan olmuşam. Döyüşlər başlayandan da könüllü şəkildə ailə uşağımı atmışam, könüllərə qatılmışam. Nə medal istəmirəm, nə veteranlıq istəmirəm, heç tad istəmirəm. And olsun anamın coğruna, heç tad istəmirəm. Məni gəl sağat deyirəm. Bildiğim başıma dönerim. Sağa. Benim sağlamlığımı geri qaytar benim sağlamlığımı. Benim 31 yaşım var. Ben seninle gezem de döyüşe gitmeyen oğlanlar bana gülür. Ben içimden çekerim, içimden. Ben ona diyemmirəm. Bir söz qayıdıb diyemmirəm. Mənə gəl sağa da. Pul istəmirəm, başa dönərəm, ev istəmirəm, heç tad istəmirəm. Məni gəlin sağaldın. Ər, Azərbaycan millətimə burdan səslənirəm, xahiş edirəm. Bir oğlu kimi, bir nəvəsi kimi, bir oğlu kimi, gəl məni xahiş edirəm, sağaldın. Sağaldın, dedim oğlumu saxlayayım. Heç tad istəmirəm. Allahın anında olsun, heç tad istəmirəm mən, heç tad evdir, maşındır, pıldır, heç tad istəmirəm. Məni gəlin xahiş edirəm, bundan mənə azad edin.